Derde'de yaşayan şehit ailesi dələduzluğun qurbanı olduğunu bildirir. Onların sözlerine göre 2010-cu il iyunun 18-də bağladığı müqavilə ile Ulduz SMMC'den mənzil götürüb. Ama şehit ailesi tikinti firması ile müqavilə imzalamasına peşman olub. Çünkü maliyyə oyunu ile üzləşib. Belə ki, vətəndaşlar göstərilən tarixdə şirkətin direktoru Elçin Babayevlə bağlanan müqavilə əsasında paytaxtın yeni yasamal massivində inşa olunan binada 88 kvadrat metrlik iki otaqlı mənzilə sahiblənib. Bunun qarşılığında mənzilin qiyməti 33.200 manata ödəməli olan ailə əvvəlcə ilkin ödəniş 4.000 manat verib. Bundan sonra payçı 2010-2012-ci illər ərzində Elçin Babayevə 22.944 manat ödəniş edib. Bir müddət sonra isə şirkətin sahibi Elçin Babayev mənzili təhvil verməkdən müxtəlif bəhanələrlə boyun qaçırıb, yubadıb sözünü və müqaviləyə əməl etməyib. Daha sonra isə bu və digər dələduzluq hadisələrinə görə Elçin Babayev həbs edilib. Bu həbsdən sonra istintaq orqanları şəhid ailəsinin şərurlu iş adamı İsfəndiyar Axındova yönəldiblər. Şərurlu İsfəndiyar kimi tanınan biznesmen onlara yasamal ərazisindəki binalardan birində mənzil təklif edib, müqaviləyə bağlayıb, şəhid ailəsinin hüquqi savadının olmamasından istifadə edərək onları 10 il ipoteka kreditinə məhkum edib. Nəticədə Ulduz SMMC ilə bağlanmış müqavilə əhəmiyyətini itirib, qüvvədən düşüb, şirkətə ödənilmiş 27 minə yaxın vəsait batıb. İsfəndiyar Axındov isə satdığı yeni mənzilə görə onları 54 minlik kreditə salıb. Şəhid ailəsi bildirir ki, 5 ildir ki kredit ödənişi edirlər, ödəniş bitmir. Eyni zamanda əvvəl bağladıkları müqavilə ilə bağlı ödədikləri pul qaytarılmır. İsfəndiyar Axundovun satdığı mənzilin qiymətində isə həmin vəsait hesablanmır. Daha ətraflı video reportajda. Biz şəhid ailəsi, şəhid qardaşıyam. Biz yasamaldan anamla ev aldıq. Kvadratı 400 manata Ulduz MMC-də. 2010-cu ildə. 2012-ci ilə qədər ödədik, pul ödədik. Və 2013-cü ildə əvvəllərində pul ödəyəndən sonra gördük ki, bu ev tikilmir. Tikilməyən halda bildik ki, onlar tutulublar. Yəni, bunlar belə işlərlə məşğulmuşlar. Sonra bu ev işlər verdilər İspəndər müəllimə. Şərurlu İspəndər müəllimə. İspəndər müəllim də yəni, ilkin ödəniş kimi bizdən ödədiyimiz 23.000 manatı qəbul elədi. Korrupsiyada təsdiq olunan sonra ödədiyimiz çeklər. Yəni, sonra biz ödə bir dəfə başa düşdük ki, bu evi bizə 850 manatdan verirlər. Biz ilkin kvadratını, bəli, ilkin ödəniş kimi 23.000 manat ödəyəndən sonra 850 manatdan bizim hələ 54.000 yəni borcumuz qalıb. Onu da 10 illik kvadrat, 10 illik ipoteka kvadrat ilə, pulu ilə bizə hesablayıblar. Amma bu da heç də, yəni, düzgün deyil. Yəni, əvvəl kvadratını 400 manat almışıq, indidən də İspəndər müəllim bizi alladıb, 850 manatdan bizə pulunu verib. Bir saatin içində sənədlərə qol çəkdik biz, anamla mən. Amma 6 ildir bu pulu ödürük, pul ödənib, qutarmır pul. Və ilkin ödəniş hesaba alınmayıb, eləmi? Bəlkə də hesaba alınmayıb, yəni onlar... O pul hara getdi bəs? O pul İspəndər müəllimə, elə biz də ailə pul ödürdük. Pandemiya ilə əlaqədar ödənişləri biraz dayandırdıq. Yəni o qədər əvvəl kimi elə qazancımız da yox idi. Ona görə indi xahiş edirəm. Möhtərəm prezidentimizdən, Alicənab başkomandanla, İlham Əliyevdən, Mehriban xanımla bu işə düzgün yanaşmaqlarını xahiş edirəm. Bizə bir şəhid ailəsi kimi həmişə nəzərdə saxlayırlar, çox sağ olsunlar, minnətdarıq. Xahiş edirəm bu işə də diqqətli yanaşsınlar. Heç bizi İspəndər müəllimin yanına buraxmırlar. Yəni, bəli, neçə dəfə getmişik, neçə dəfə onun köməkçisi var, onun yanına sənədləri də aparıb getmişik. Yəni, bu kvadratı 4 manata alınan ev. Niyə görə 8, həmin evlə bu evin arasında 3-4 bina var. 3-4 ay bundan qabaq. Bildik ki, 850 manatın hesabı. Bizdə də, yəni orada da, kağızda da heç nə yazılmıyıb ki, bunun kvadratı 850 manatdır. Ondan sonra... Əhməd Ustun Sərxan qızı. Xahiş edirəm, İspəndiyar bizi qəbul eləsin. Niyə pulu? Biz... Niyə ödəməliyik biz artıq pulu? Kvadratı 400 manatdan 2 öyün pulunu ödəmişik. İndi 850 manatdan hesablayır ödəməsiz. Yoxsa öyü alarlar əlindən. Xahiş edirəm, bəs bu ödəniş onunla bu verdiyimiz aylıq neyini İspəndiyar? Niyə?
Niye? Kabul edib mi siz İspendiyar? İki dəfə, üç dəfə getmişik İspendiyar müəllim bizi kabul eləməyib, qoymayıblar yanına. Har, özü, öz, dedim şəhid anasıyam. Xarş eləyirəm, şəkilmişsin, şəhidin şəkilini daparmışdım. Onlarla qəbul eləmədilər, qoymadılar. Harada qaçdı, gizləndisə bilmirəm. Xarş eləyirəm, mənim o ayda 850 mantı silsinlər. Öyədə deməsinlər ki, əlindən alıb. Öyədə nə qədər pul ilə, bir öyün pul ödənib. Hesablasınlar, görsünlər nə qədər pul ödənib. Xarş eləyirəm Mehriban xanımla, şəhid anasını bir belə kasıb adamdır deyinə, balasından da belə yiyərlər, şəhid qardaşından bir belə yiyərlər. Şəhid qardaşının da öyün heylə uçurdarlar, pulu da şəhid oldu, özü də şəhid olub. İndi də bu oğlumu alladıblar, yiyiblər, indi də deyirlər ki, 850 manat ödə, yoxsa pul öyü əlindən alırıq. Xarş, öz də hara deyirsən, dey. Elə dedilər. Hə, bizə heylə dedi, dedi hara gedib deyirsən, dey. Özüm də 42-ci təvəllüdə, atam 41-42-də müharibəyə getdi, bir qılçasını itirdi. Atam bir müharibədə qılçasını itirdi. Oğlum da şəhid oldu Qarabağ torpağında. Budur şəhidin hörməti, anasının hörməti, qardaşlarının hörməti. Budur, deyir ki, ay vətən oğlu. Vətən oğlunun nədən? Şəhidin pay harda qalır? Hörməti harda qalır? Anası bə yazıqdır. Ana böyüdür oğullar ki, vətəndən örtü. Axırda da o yiyənlər, şəhid anasının, şəhid qardaşın belə eləyərlər, yiyənlər, balaları, qardaşları fəhlədi. Qardaşları fəhlədi. Xarş eləyirəm, ilhamla, mehribanla bizi qəbul eləsin, dərdimizi deyək. Bu da şəhidlərimin şəkilidir. Bu da xarş eləyirəm, yaralı şəhid anasının sinəsindədir. Budur şəhidin hörməti. Yaralı şəhidin anası şəhidin şəkilin sinəsinə tutub ki, gör mənim oğlanlarıma, balalarıma nə zülüm eləyirlər, fəhlədirlər. Əlləri qabarla, tozla, torpaqla çörək qazanırlar. İspəndiyər müəllim də yesin, onun ana İradə müəllim də yesin. Budur, bizə hörmətimiz budur bu. Xarş eləyirəm nəzərə alsın. Mehriban xanım da şəhid anasını nəzərə alsınlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.